fevral 2019-cu ildə yaşadığım ərazinin həyətində maşınımıza basqın olub. Həyətə düşüb maşınımıza yaxınlaşdıqda maşının içini darmadağın gördük. Dərhal ərazi üzrə 4-cü polis bölməsinə məlumat verdik. Onu da xatırladım ki, bu artıq ikinci dəfədir başımıza gəlir. Bir il öncə də belə bir hal baş vermişdi. Həmin vaxt maşının pəncərələrini sındırıb, maşındakı sənədlər eşələnmiş, maqnitofon və mikrofonumuzu aparmışdılar. Bu dəfə isə daha peşəkarcasına maşının qapıları açılmış, içərdəki bütün sənədlər axtarılıb yerə tökülmüş, amma maşından bircə flaşkart aparılmışdı. Onun da içində yalnız mahnılar var idi. Bu dəfə nə maqnitofona, nə kolonkalara əl vurulmuşdu. İlk dəfə görürəm ki, oğru qiymətli əşyalara əl vurmur, yalnız sənədləri yerə töküb axtarış edir. Təbii ki, polis əməkdaşları yerində ekspertiza təyin edib əl izlərini götürdülər. Hazırda Binəqədi rayon 4-cü polis bölməsində araşdırma gedir. Ehtimal ki, bu mənim və Bakupress əməkdaşlarının təhdid olunmasıdır. Özümə gücü çatmayanlar maşına müdaxilə edib nəsə axtarmaq, yaxud nə isə atıb kimisə şərləyib tutdurmaq istəyirlər. Əgər belədirsə, burdan deyirəm ki, döyüşəndə kişi kimi mərd-mərdana döyüşün. Biz haqq yolundayıq. Həmişə də mən və Bakpresin əməkdaşları qanunla haqq yolunda mübarizə aparacaqlar. Tülkü kimi arxadan kiməsə zərbə vurmayın. Haqlısınızsa, meydanda üzbəüz mübarizə aparın. Artıq mən və kollektivimin təhlükəsizliyini təmin etmək üçün bugün 7 fevral 2019-cu ildə ərazi üzrə 4-cü polis bölməsində təhlükəsizliyimin qorunması ilə bağlı ərizə yazdım. Ümid edirəm ki, tülkülər tezliklə tələyə düşəcək.